bəndi olduğuna görə çıxardırım. Yəni heç bağışlamalı yeri yox idi da, hə? Ola bilər var bağışlamalı yeri, ancaq bu raund ən zəif bənd xumar idi. Amma bu oyunu bu raunda qədər 2 nəfər yaxşı oynamışdı. Biri siz, biri də Xumar. Hər halda düşünməyə dəyərdi. Düşünərik. Xumar, keçənə güzəşt deyərlər. Ən zəif bənd sizsiz. Buraxınız. Keçən raund Şəbnəm oyundan uzaqlaşdırıldıqdan sonra mən artıq başa düşdüm ki, növbəti hədəf mən olacağam. Və yanılmadım da oyundan ədalətsiz olaraq mən kənarlaşdırıldım. Güman edirəm ki, yəni ən azından ümid edirəm ki, mən çıxarıldıqdan sonra komanda artıq obyektiv olaraq adları qeyd eləyər, düzgün qərarlar verər və buna görə də heç kəs haqsızlığa uğramaz. 6-cı raund. Siz banka cəmi 1775 manat qoya bilmirsiniz. Məbləğ isə 5000 manat ola bilərdi. 4 iştirakçı qaldı. Bu raundda vaxtınız daha 10 saniyə azalır və biz oyuna keçən raundun güclü bəndindən başlayırıq. Ağa Hüseyin, bu sizsiz. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Ağa Hüseyin, topun gülləsinə nə deyirlər? Yadro. Düz deyil, mərmi, vüqar. 1941-43-cü illərdə Leningradın böyük torpaqla əlaqə yolu hansı gölün üstündən keçirdi? Onega gölündən. Düz deyil, Ladога gölündən. Hüseyin ağa, əsrin müqaviləsi neft kontraktı neçənci ildə imzalanıb? 1993-cü. Düz deyil, 94-cü ildə. Hikmət, Sindibadın nağılı hansı məşhur nağıllar toplusuna daxildir? Sindibadın pas. 1001 gecə. Ağa Hüseyin, mobil telefonu elektrik qida mənbəyinə hansı cihazla qoşurlar? Adapterlı. Düzdür. Vüqar. Bank. Rusiyanın əməkdar artisti Larisa Dolina hansı şəhərdə anadan olub? Bakıda. Düzdür. Hüseyin ağa, Bank. Yeni Qvineyanın yerli əhalisi necə adlanır? Qvineyalılar. Düz deyil, papuaslar. Hikmət, Azərbaycan dilinin qrammatikasında kəmiyyət bildirən nitq hissəsi necə adlanır? Sifət. Düz deyil, say. Ağa Hüseyin, çay bitkisinin vətəni hansı ölkədir? Çin. Düzdür. Vüqar. Bank. Şərqidə kimə mehman deyirlər? Qonağa. Düzdür. Hüseyin ağa. Bank. Siyasi hakimiyyətin ruhanilərə məxsus olduğu dövlət forması hansıdır? Teokratiya. Düzdür. Hikmət, Birləşmiş Millətlər Təşkilatı günü hansı ayda qeyd edilir? Yanvar. Düz deyil, oktyabrdan. Ağa Hüseyin. 1790-cı ildə İzmail qalasına hücum edən Rus qoşunlarının komandanı kim idi? Kutuzov. Düz deyil, Suvorov. Vüqar, ilk minamyotlar Rusiyanın hansı ölkə ilə müharibəsi zamanı ixtira olunub? Almaniya ilə. Düz deyil, Yaponiya ilə. Hüseyin ağa, səs tezliyinin ölçü vahidi nədir? Pas. Hertz. Hikmət, qədim Yunanlarda şəfa tanrısı sayılan Eskulapın köməkçisi hansı heyvan idi? İt. Vaxt bitdi, düzgün cavab ilan. Bu raundda siz banka cəmi 100 manat qoya bilmirsiniz. Məbləğ isə 1000 manat ola bilərdi. Suallar üzərində fikirləşməkdən gözlərinin qabağı qaranlıq gətirən kimdir? Kim əməlli başlı yuxusunu alıb oyunun sonuna yaxın zorla oyandı? Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıda. Komanda bu raundda heç də yaxşı oynamadı. Elə bu səbəbdən də cəmi 2 suala doğru cavab vermiş Vüqar güclü bənddir. Bərbad oyunu ilə yadda qalan Hikmət isə zəif bənddir. Bəs görək komandanın qərarı kimin üçün sarsıdıcı olacaq? Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Hikmət. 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 Hüseyin ağa. Hüseyin ağa, bu yerə kimi yaxşı oynamışdınız. Amma bu raundda yox. Necə deyərlər, dünən üçün sağ ol, bugündən danış. Bayaqları elə bunun üstündə xumarı didişdirirdiniz. İndi mənim də ixtiyarım var sizi didişdirməyə. Görün nələri bilməmişsiniz. Səs tezliyi, hertz, əsrin müqaviləsi 1994-cü il.
Qvineyanın tam adı necədir bilirsiniz? Yeni Gvineya. Papua Yeni Qvineya. Bax, bu yadınıza düşsəydi biləcəydiniz ki, orada yaşayanlar papuaslardır. Yaxşı didişdirdim, Yaxşı didişdirdiniz. əcəb elədim. Hikməti niyə çıxardırsınız? Raundun zəif bəndi olduğuna üçün Hikməti yazmağa məcbur oldum. Vüqar, Bəli. siz də sorry deyə pambıqla baş kəsirsiniz. Neçəsini belə yola salmısınız? Yadımda deyil. Sayı hesabı yoxdur. Yaxşı, deyin görək Hikməti niyə çıxardırsınız? Ümumiyyətlə bu raundda komanda o qədər də gözəl oynamadı. Zəif çıxış etdik. O qədər gözəl yox, bərbad oynayıb. Bərbad oynadı, razıyam. Hikməti də çıxarıram ona görə ki, Cəmil deyəsən bir suala cavab verdi. O bir iştirakçılar nisbətən zəif idi. Seçim sizindir. Hikmət, sizin də başınızı belə kəsdilər. Ən zəif bənd sizsiz. Xudahafız. Vaxt getdim. Vüqar, Bologna Universiteti hansı ölkədə yerləşir? İtaliyada. Düzdür. Hüseyn ağam, Bank. hansı dağın adının tacik dilindən mənası dünyanın damı deməkdir? Everest. Düz deyil, Pamirin. Ağa Hüseyn, Azərbaycanda çəkilmiş ilk bədii film hansıdır? Pas. Neft və milyonlar səltənətində. Vüqar, kömürün əsasını hansı kimyəvi element təşkil edir? Pas. Karbon. Hüseyn ağa, buz üzərində sürüşmək üçün ayaqqabıya taxılan dəmir xizəciklərə nə deyirlər? Kanki. Düzdür. Ağa Hüseyn, şimal yarımkürəsində yaz fəsli olanda cənub yarımkürəsində hansı fəsil olur? Payız. Düzdür. Vüqar, Bank. İnsan orqanizmində sinir sisteminin mərkəzi haradır? Baş. Düz deyil, beynin. Hüseyn ağa, soyuq müharibə termini ilk dəfə neçənci dünya müharibəsindən sonra işlədilib? İkinci Dünya müharibəsində. Düzdür. Ağa Hüseyn, Bank. Rusiyada hansı çayın ətrafındakı meşələrdə pələnglər yaşayır? Lena. Düz deyil, Amurun, Vüqar. Cip təyinatlı avtomobillər ilk dəfə hansı ölkədə istehsal olunub? Amerika Birləşmiş Ştatları. Düzdür. Hüseyn ağa, Bank. ən böyük savanna hansı qitədədir? Afrika. Düzdür. Ağa Hüseyn, quruda yaşayan ən iri gözlü məməli heyvan hansıdır? Fil. Düz deyil, at, Vüqar. Şairin ölümü əsərinə görə hansı rus şairi Qafqaza sürgün edilmişdi? Lermontov. Düzdür. Hüseyn ağa, Bank. hansı orta məktəb fənninin adı ərəbcə zülm deməkdir? Bir də sualı təkrar edin. Hansı orta məktəb fənninin adı ərəbcə zülm deməkdir? Pas. Cəbir. Ağa Hüseyn, kinokamera hansı aparatın xələfidir? Vaxt bitdi, cavab kinematografın. Bu raundda siz banka cəmi 175 manat qoya bildiniz. Məbləğ isə 1000 manat ola bilərdi. Finala gedən yolun sonunda qəzaya düşən kim olacaq? Kim nə qədər çalışıb vuruşsa da buradan əli boş gedəcək. Biriniz buradan əli boş gedəcək. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Son raundda Hüseyn ağa yaxşı nəticə göstərdi. Raundun güclü bəndi odur. Bircə suala doğru cavab vermiş Ağa Hüseyn isə zəif bənddir. Bəs görək toplanan pula əli çatmayan kim olacaq? Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Hüseyn ağa. Hüseyn ağa. Vüqar. Ağa Hüseyn, Bəli. lövhəni alın sol əlinizə. Sağ əlinizi qoyun ürəyinizin üstünə və kişi kimi mərd-mərdanə deyin. Hüseyn ağanın bildiklərinin onda birini siz bilirsiniz. Hələ o da onun başına bəla oldu. Düz deyirsiniz, Qribayedovun da belə bir dramı var. Ağıldan bəla. Bəli. Və sorry-ni də düz yazın. Hüseyn ağa yəqin ki düz yazardı. Elə bilirsiniz boynunuza aldınız, günahınız yüngülləşdi. O oyun boyu bir neçə raundun və bu raundun da güclü bəndi idi. Qalasın sizin vicdanınıza. Vüqar, eyni sözləri sizə də aid edərdim, amma ağzıma heyfim gəlir. Razıyam. Yəni tamaq doğrudan belə güclüdür. Hər şeydən üstündür. Tamah deyəndə ki, yox, üstün deyil. Bir taktiki gediş idi.
Nəticəsi nədir? Nəticəsi nəfsdir, tamahdır. Hüseyn ağa, mən ağa Hüseynlə Vüqarın əvəzinə sizdən üzr istəyirəm. Ən zəif bənd sizsiz. Xudahafiz. İlk raunddan başlayandan hamı deyirdi ki, kişi kimi oynayacağıq, ədalətli oynayacağıq. Heç bir burada tərəfkeşliğim olmayacaq. Və axırda, oyunun axırı göstərdi ki, bu oyunda kişilikdən bir söhbət, əsər əlamət qalmadı. Əgər söz verirsənsə elə, uduzdun. Burada bir 1000 manatla, 2000 manatla heç vaxt heç kim dövlətdə ola bilməz. Ona görə də o pullar da, mən inanıram ki, o pullar heç olaraq xeyirdə gətirməyəcək. 8-ci raund. Siz banka cəmi 2050 manat qoya bilmişsiniz. Məbləğ isə 7000 manat ola bilərdi. Nəhayət 2 iştirakçı qaldı. Bu raundda cəmi 90 saniyəniz var. Sizin bu raundda udacağınız hər hansı bir məbləğ 2 qat artırılacaq və ümumi uduşa əlavə olunacaq. Toplanan məbləğ son uduş fondu olacaq. Bu raundda da keçən raundlarda olduğu kimi 1000 manat oynanılır. Bu da o deməkdir ki, sizin bu raundda 2000 manat udmaq imkanınız var. Vüqar, keçən raundun güclü bəndi Hüseyn ağa oyunu tərk etdiyi üçün raundu sizdən başlayırıq. Zəif bənd oyununa davam edirik. Vaxt getdi. Vüqar, Aral dənizi neçə dövlətlə əhatələnib? 4. Düz deyil 2, ağa Hüseyn. Yerin daxili nüvəsi əsasən hansı metaldan təşkil olunub? Daş kömür. Düz deyil dəmirdən, Vüqar. İlk əl qarmonu hansı ölkədə hazırlanıb? Rusiyada. Düz deyil Almaniyada, ağa Hüseyn. Sezar imperator titulunu şərqdə necə adlandırırlar? Yuli Sezar. Düz deyil Qeysər, Vüqar. Rəsul Rza xalq şairi poemasını kimə həsr edib? Pas. Mirzə Ələkbər Sabirə, ağa Hüseyn. Rəvayətə görə ilk məscid Səudiyyə Ərəbistanının hansı şəhərində tikilib? Hələbdə. Düz deyil Mədinədə, Vüqar. Oqtay Mirqasımovun hansı filmi Kazanda keçirilmiş festivalda mükafata layiq görülüb? Pas. Ofsunçu ağa Hüseyn. Hindistan camışının başlıca düşməni hansı heyvandır? İnək. Düz deyil Pələng, Vüqar. Genuya körfəzinin sahilində hansı Avropa ölkəsi yerləşir? İtaliya. Düzdür, Bank. ağa Hüseyn. Qızıl Orda dövlətini hansı sərkərdə dağıdıb? Pas. Teymurləng, Vüqar. Finlandiyada fin dilindən başqa ikinci dövlət dili hansıdır? Pas. İsveç dili, ağa Hüseyn. Ay qız sənə mailəm xalq mahnısında araqçını hara sərir? Təmənə. Vaxt bitdi, bu düzgün cavabdır. Bu raundda siz banka cəmi 25 manat qoya bildiniz. Biz bu məbləği 2-yə vurub əvvəlki raundların uduşlarına əlavə edirik. Bu da o deməkdir ki, bugünkü uduş fondu 2100 manatdır. Sizdən biriniz bu pulu aparacaq. İndi siz bir-birinizə qarşı oynayacaqsınız. Mən sizə 5 cüt sual verəcəm. Düzgün cavabların sayı çox olan oyuncu qalib gələcək. Əgər 5 cüt sualdan sonra hesab heç olarsa, biz qalibi müəyyənləşdirənə qədər oyunu davam etdirəcəyik. Beləliklə, siz ağa Hüseyn və siz Vüqar zəif bənd oyununa davam edirik. Vüqar, keçən raundun güclü bəndi sizsiz. Oyunun qaydalarına görə kimin birinci cavab verəcəyini də siz müəyyən edirsiniz. Özüm cavab verəcəm. Vüqar, bu Avropa şəhərinin yaranma tarixi eramızdan əvvəl 753-cü il hesab edilir. Şəhərin adı onun əfsanəvi banilərindən birinin adından götürülüb. Tiber çayının hər iki sahilində yerləşən həmin şəhər Lazio vilayətinin inzibati mərkəzidir. Onu çox vaxt əbədi şəhər adlandırırlar. Bu qədim şəhərin adı nədir? Roma. Bu düzgün cavabdır. Ağa Hüseyn, sahillərini 4 dənizin suları yuan bu yarımada dünyanın ən böyük yarımadalarından biridir. Vikinglərin tarixi vətəni sayılır. Qərb hissəsində eyni adlı dağlar yerləşir. Ərazisinin əksər hissəsini meşə zolağı tutur. Söhbət hansı yarımadadan gedir? Finlandiya. Bu düzgün cavab deyil. Düzgün cavab Skandinaviya yarımadası. Vüqar, 1829-cu ildə Tehranda Rusiya səfirliyi dağıdılır. Rus yazıçısı və diplomatı Aleksandr Griboyedov isə öldürülür. Münasibətləri yumuşaltmaq üçün İran şahı öz oğlu Xosrov Mirzə ilə Rus çarı 1. Nikolaya bir sıra qiymətli hədiyyələrlə yanaşı böyük bir almaz göndərir. Bu almazın adı nə idi? Pas. Düzgün cavab şah. Ağa Hüseyn,
5-ci Henrinin dəbilqəsini bəzəyən bu qiymətli daş vuruşmaların birində qılınc zərbəsinə tuş gəlmiş və bununla da kralın həyatı xilas olmuşdu. İngiltərə şəhzadəsi 3-cü Eduardın şərəfinə adlandırılmış bu yaqutun adı nədir? Sapfir. Bu düzgün cavab deyil. Düzgün cavab Qara Şəhzadə. Vüqar, yaxın şərqdə yerləşən bu körfəz dünyada ən yüksək temperaturlu dəniz suyuna malikdir. Neft yataqları ilə zəngin olan həmin körfəzdə mirvari də çıxarılır. Bəsrə, Dubay, Abadan kimi liman şəhərlərinin yerləşdiyi bu körfəz necə adlanır? Fars körfəzi. Bu düzgün cavabdır. Ağa Hüseyn, bu boğaz Atlantik okean ilə Aralıq dənizini birləşdirir. 8-ci əsrdə Tariq İbn Səidin başçılıq etdiyi ərəb qoşunları İspaniyaya gedərkən buradan keçdiyinə görə həmin boğaz bu sərkərdənin şərəfinə adlandırılıb. Adının mənası ərəbcə Tariqin dağı deməkdir. Bu boğaz hansıdır? Dardanel. Bu düzgün cavab deyil. Düzgün cavab Cəbəllü Tariq. Vüqar, əgər siz bu suala düzgün cavab versəz, siz qalibsiz. Meyvəsi tikanlı gərzəkdə yerləşən bu bitkinin Şimali Amerikada və Yaponiyada 14, Azərbaycanda isə bir növü var. Daha çox Qəbələ-Zaqatala zonasında geniş yayılmış həmin bitkinin meyvəsindən kulinariyada geniş istifadə edilir. Söhbət hansı bitkidən gedir? Pas. Düzgün cavab şabalıd. Ağa Hüseyn, əgər siz bu suala düzgün cavab verməsəz, udacaqsınız. Bu bitkinin adının mənası Almancadan tərcümədə Çin alması deməkdir. Bu meyvə Semiramidanın asma bağlarının bəzəyi idi. C vitamini ilə zəngindir. Meyvəsinin şirəsindən ateroskleroz və hipertoniya xəstəliklərinin müalicəsində istifadə olunur. Bu sitrus bitkisinin adı nədir? Greyfrut. Bu düzgün cavab deyil. Düzgün cavab portağal. Vüqar, ən güclü bənd sizsiz və 2100 manatla gedirsiniz. Ağa Hüseyn, siz isə buranı əli boş tərk edirsiniz. Zəif bənd oyununa baxırdınız. Bu sadəcə bir oyun idi. Hələlik. Bütün oyun boyu ədalətli qərarlar çıxarıldı. Yəni, hamı öz vaxtında getdi. Amma düşünürəm ki, üçlüyə qalanda mən ədalətsiz qərar çıxartıb Hüseyn ağanı çıxartdım. Amma mən kimin adını yazmalıydım. O yüzden bəlkə də vicdan mənə boğdu. Ona görə finalda oynaya bilmədim. Final Hüseyn ağanın yeri idi. Bugünkü oyuna öz intellektual səviyyəmi yoxlamaq üçün gəlmişdim. Finala çıxmağa elə bir ümidim yox idi, amma mən finala çıxdım və finalda qalib gəldim. Finaldakı rəqibim məndən zəif idi. Finalda mən ona öz biliyim sayəsində qalib gəldim, öz intellektual səviyyəmi nümayiş etdirdim. Uduzmaq yaxşı şey olmasa da, mənim üçün finala gəlib çıxmaq yəni ki, daha maraqlı idi. Əsas puldur. Pulun da öz yeri var, amma ki, final mənim üçün qələbə kimi bir şeydir. Finaldakı rəqibim Ağa Hüseyn mənim üçün o qədər təhlükəli rəqib deyildi. Çünki oyun ərzində göstərdiyi oyunla mən onun zəif nöqtələrini tutmuşdum və onu bilə-bilə finala gətirdim. Finalda da ona qalib gəldim. Bu oyunda birinci oldum.